Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rəhim Rəhimli ilə Roza Zərgərli arasındakı qalmaqal bitmək bilmir. Axşam az xəbər verir ki, Rəhim ATV Magazin onlarla verilişində həmkarının ünvanına sərt sözlər deyib. O, Rozanın onun haqda dediklərinə cavab verib. Musiqiçilər zəng etdi ki, Roza bizi işlətdi və pul vermədi. Dedim, ola bilməz. Həmin konsertdə mən də olmuşam. Kim olursa olsun pulunuzu vermirsə yıxıb sürüyərəm. Musiqiçinin pulunu verməmək nə deməkdir? Bu söhbəti bağlayın, musiqiçinin pulunu özümüz verərik. Rozaya nə olub deyə bildirib.